SOCAR'ın 6 vitse-prezidenti vəzifəsindən istifaya göndərilib. Kanal 13 xəbər verir ki, bu məlumatı Haqqınaz öz mənbələrinə istinadən yayıb. Məlumata görə istifaya göndərilənlər arasında Mikail İsmailov, Tofiq İbrahimov, Xaliq Məmmədov və digərləri yer alıb. İstifaların SOCAR'dakı reformlar ilə bağlı olduğu vurgulanıb. Qeyd edək ki, ötən gün bu barədə yayılan məlumata SOCAR'ın cavabında bildirilmişdi ki, vitse-prezidentlər prezident sərəncamı ilə təyin edilir və onların işdən azad edilməsi də sərəncamladır. Buna baxmayaraq vitse-prezidentlərin vəzifəsindən azad edilib-edilmədiyi nə təsdiq, nə də təksib edilmişdi.